Bu Problemi Duhər sənlə məktəbi deyib, bağlıdır. bəli, 70 ilin binasıdır. Mən getdim orada 4 ay orada qalmışam, bax orada. Bax orada o ton tökəcək uşağın orada kravat qoymuşam, işıq çəkdirmişam, bax yerində razet qazat da var. Hələ görüb baxa da bilərsiniz. 4 ay orada qaldım, ondan sonra getdim baş, zaten Vilyanın yanına, başçının yanına. Dedim sizə... Vilyam Hacıyev, İmişli rayon üzrə başçısı. Bəli, bəli. Aha, buyurun. İkinci, birinci kağıt. Getdim onun yanına, dedim o köhnə məktəbi nə olar, məhv verin, sığınacaq. Dedi, sığınacaq verirəm, ancaq ki, Vaqif məhv orada başçı oldu da, dedi ki, bu, bu şey, təhsil verirəm ki, gedin oranı, bəziyim, bərtim, verin bu gəlinə. İki dənə uşaq var. Gəldim, bəziyim, bərtəmədilər, özüm, qardaşım uşaqları, özümüz, o orta gözü pitonu döktük. Orta gözə yığılışmışıq. Bak gəlmişim belə, bu gündə yaşayıram. İki dənə uşaqdır. Biri 16 yaşındadır, bak böyük oğludur. Birində 14 yaşı var. Bak burada yaşayırım. Mənim qardaşım balası, özüm. Buranı bəzəmişim, bərtəmişim, mənə köməklik olmadı. Vaqifi seçdilər, orada idarə edəşdir, Məhəmmədin yanındakı. Vaqifi ara seçdilər. Vaqif? Vaqif nə orada evlərə, zıtlara baxırdı, nə Məhəmmədmiş. Elə, imkan dərdindən dərs. Məktəbdə oxuysan? Qoya bilmirəm, imkan tapıb qoya bilmirəm. Qoy gedirlər də. Burada bax, məktəb sizə yaxındır, təzə məktəb. Məktəb sizə deyirəm, orada işte, burada işte, bəlkə acından ölməyək. Mən bu boyda gedənlə tər acından öldürüm. Adiyyatı qurumlardan icra başçısına müraciət eləmişsiniz yəni? Elədim hər yerə, dedim, bax, pirəşki satmışam, bax, o palatqanı qurmuşam, orada kökə mökə satıb, mən bunları dolandırmışam. Mən bir başqa bir yerdən köməklik olmuyor ki, axı bu iki dənə əsgər saxlayır. Yürcər papsıqanı verir, orada Mirzə Quluyevə, deyim, Yürcər papsıqanı verə süzəlimə, heç bilmirəm, gedəcək, gələcək, gəlməyəcək. Mən o vətən üçün saxlayıram, özümə saxlamıram mən. Mən günüm güzaranım, bax, budur. Mən yardım istəyirəm, köməyim istəyirəm. Bu qaldığınız idarə nəyin idarəsidir, haradır? İdarədir, bu köhnə məktəbdir. Məktəb. Buranı özəlləşdirmişsiniz? Bunu özəlləşdirməyəcəm, elə sığınacaq veriblər, sığınacaqda qalmaq. Təbii köməklik edirəm. Köməklik üçün müraciət eləmişsiniz? Eləmişəm, indi Mirzə Quluyevin yanına 2-3 gündür getdim. Mirzə Quluyevin vəzifəsi nədir, nədir? İkinci katib demək olar. Rayon, icra nümayəndəsi. Biz bu kəndin icra başçısı. O birinci Məhəmmədə deməliyik sözümüzü. Məhəmməd baxmır. Bu kəndin kənd sovetidir, yoxsa can kimi? Kənd soveti Məhəmməddir. Məhəmməd baxmaq. Məhəmmədə deyirik sərf eləmir. Deyir, oğlun da öləcək, öləcək. Neynə qoy olsun. Kənd soveti deyir. Bəli, kənd soveti deyir. Hani dedim, 4 ayda orada qalmış o. Bir tonun üstündə düşəcək, onu öləcək, mən narim. Deyir, narim. Mən nətər köməyini gelincə. Nətər ki, məni bu uçqa götürüb stul arxasında oturmaqla deyirik, bir adama yardım eləməlsən ki, o adamın sən avariya düşüb, öləndə deyəsələr ki, bitkəni olsaniyə düşüb. Elə Allah qutarıb səyə, bizim kimlərə kömək lazımdır. Nə var, mən hara gedim? Bundan artıq mən müraciət edən yerlərim qalmıq. İmişlidə gedmişəm, Bakıda gedmişəm, Xoşqədəm qeydiyyata götürüb. Xoşqədəm İdayət qızın yanına getmişsiniz, bəli, getmişsiniz. Nə deyir? Yanvar ayın axırında gedmişdim ora. Getdi, qeydiyyata götürdü, şəkildə atasının şəklini dedim, 7 ildir bunun atası yoxdur. Burada nümayəndələr. Bu yanvarda getmişsə 4 ay bundan əvvəl. Bəli, bəli. 3 ay bundan əvvəl. Nə deyir? Yəni deyir, kömək eləyəcək yoxsa? Dedi, şəkillərini götürdü, dedi, özü danışdım özü ilə. Dedim, mənim evim yoxdur. Mən yardım. Mən 22 ildir ailə qurmuşam, mənim evim yox. Xoşqədəm dərkizin özü ilə görüşdünüz. Bəli, görüşdüm, özümü sözümü. Sizdən bu işi görmək üçün nəsə tələb olundu? Görmək üçün hələ deyir ki, qeydiyyata düşmüşsə, hələ vaxtı çatanda xəbər edəcəm. Haradan olur, olsun, gələsdir. O da mən ölənlə, mənim məmsadə ölə, mənim. İndi mənə yardım lazımdır. Dedim, dağıtlar da gedib, evin ucubatına gedib. 7 ildir yoxdur, 22 ildir evim yoxdur. 2 dənə də oğlan uşaqdır. Mən o hara verim. Amma 4 aydır ki, Xoşqədəm İdarət qızın verilişindən cavab gözləyirsiniz. Nə demək istəyərdiniz adiyyatı qurumlara, kimlərəsə, nə müraciət eləmək istəyərdiniz? İlham Əliyevdən, Mehriban Əliyevdən, mənə köməkli gəlsin, mən 2 dənə mən əsgər saxlayıram.